Ответственность за все происходящее лично я Şəxsən mənə görə baş verən hər şeyə görə məsuliyyət Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərindədir. Ermənistan nə qədər inkar etsə də, Qarabağdakı bütün silahlılar Ermənistan vətəndaşlarıdır. Onlar Ermənistanın dövlət büdcəsindən, yəni bizim vergilərdən maliyyələşir. Bu gecə baş verən terror aktına görə məsuliyyəti də Ermənistan daşıyır. Ümid edirəm ki, bu əməliyyat sonuncu olacaq və nəticədə Ermənistanı yerinə otuzdurmaq mümkün olacaq. Nə qədər ki erməni hərbçiləri Qarabağdadır, hər hansısa sülhü arzulamaq olmaz. Əminəm ki, bu əməliyyat mülki şəxslərə qarşı yönəlməyib. Mən mülki əhaliyə də müraciət edib deyirəm ki, onlarla manipulyasiya edilir. Onlar hərbi cinayətkarlar tərəfindən idarə olunur və onlardan bu cinayətkarların şəxsi maraqları üçün istifadə edilir.